Salam, biz Dövlət Dəniz Agentliyindəyik. Müsahibim və Milli Mərkəzdə bizi müşayiət eləyəcək şəxs agentliyin mətbuat katibi Tural Müseybovdur. Tural müəllim, xoş gördük. Salam, hər vaxtınız xeyir olsun. Tural müəllim, əvvəlcə ondan başlayaq ki, agentlik sularda, bizim sulardakı gəmlərin hərəkətinin təhlükəsizliyini necə təmin edir? Təşəkkür edirəm. Mən ümumən ilkin olaraq məlumat vermək istərdim Dövlət Dəniz Agentliyinin fəaliyyəti barədə. Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyi Azərbaycan ərazi sularında, Azərbaycan Respublikasının dəniz nəqliyyatı sahəsində dövlət siyasətinin tənzimlənməsi, onun nəzarət edilməsi və eyni zamanda qanunvericilik əsasında tədbirlərin həyata keçirilməsini təmin edən dövlət qurumudur. Bundan əlavə qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyi öz fəaliyyətini Azərbaycan tərəfdar çıxdığı beynəlxalq konvensiyalar əsasında, təbii ki, qanunlar və fərmanlar əsasında reallaşdırır, həyata keçirir və biz Azərbaycan Respublikası 1995-ci ildən Beynəlxalq Dəniz Təşkilatının tam hüquqlu üzvü olandan sonra tərəfdar çıxdığı beynəlxalq konvensiyalar var, 20-dən artıq protokol və beynəlxalq konvensiyaya qoşulubdur Azərbaycan Respublikası və Azərbaycanın dəniz nəqliyyatı sahəsində həyata keçirdiyi siyasət məhz həmin beynəlxalq konvensiyaların tələblərinə əsasən reallaşdırılır. Və ilkin olaraq hal-hazırda müsahibə verdiyim və dayandığımız Milli Mərkəz barəsində isə bir ilkin giriş təqdim eləmək istəyirəm ki, məhz möhtərəm cənab prezidentin, Cənab İlham Əliyevin təkidi, şəxsi təşəbbüsü sayəsində Xəzəryanı dövlətlər içərisində ilk dəfə Azərbaycan Respublikasında Dövlət Dəniz Agentliyinin milli mərkəzi yaradılıb və bu gördüyünüz milli mərkəz ən yüksək maddi texniki baza və yüksək texnoloji avadanlıqlarla təmin edilibdir. Bunun da təmin edilməsi dövlət başçısının birbaşa nəzarəti ilə həyata keçirilib, birbaşa təşəbbüsü sayəsində məhz Azərbaycanda bu texnoloji avadanlıqlar gətirilib və təmin edilib və demək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin milli mərkəzi bir çox Avropa dövlətlərinin eyni adlı milli mərkəzlə müqayisədə üstünlük təşkil edir. Və Dövlət Dəniz Agentliyinin milli mərkəzi barəsində danışarkən, milli mərkəzin əsas etibarından fəaliyyəti Azərbaycan Respublikasının ərazi sularında gəmilərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi, Azərbaycan Respublikasının üzmə qaydalarının riayət edilməsinə nəzarət edilməsidir. Bundan əlavə qeyd eləmək istəyirəm ki, naviqasiya xəbərdarlıqlarına və hava proqnozlarına dair məlumatların gəmilərə çatdırılmasının təmin edilməsi, gəmilərdən gələn həyəcan siqnalı və digər məlumatların aidiyyatı qurumlara çatdırılmasının təmin edilməsinə məşğuldur Milli Mərkəz və qeyd elədiyim kimi gəmilərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsidir. Və Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi nəinki Azərbaycan ərazi sularında, Azərbaycan bayrağı və xarici bayraq altında Azərbaycan ərazi sularında üzən gəmilərin izlənilməsi, peyk və radar vasitəsilə izlənilməsini təmin edir. Eyni zamanda xarici sularda Azərbaycan bayrağı altında üzən gəmilərin izlənilməsini, tanınmasını təmin edir. Xarici sularda üzən Azərbaycan gəmilərini necə Azərbaycan bayrağı altında üzən gəmiləri necə siz müəyyənləşdirirsiniz ki, tutaq ki, xarici sularda necə izləyirsiniz onları? Əvvəla qeyd etmək istəyirəm ki, Milli Mərkəzin mütəxəssisləri beynəlxalq təcrübəyə malik şəxslərdir və beynəlxalq təlimlərdə iştirak etmiş şəxslərdir və xüsusi olaraq vurğulamaq istəyirəm ki, Dövlət Dəniz Agentliyinin rəhbərliyi kadr potensialının artırılması və dil bilgilərinin üstünlük verilməsinə xüsusi önəm verir. Gəlirəm sizin sualınıza. Hal-hazırda gördüyünüz ki, peyk vasitəsilə xarici sularda Azərbaycan bayrağı altında üzən gəmilərin izlənilməsini təmin etmək imkanımız var. Və eyni zamanda həmin gəmilərlə istənilən anda rabitə əlaqə saxlamaq mümkündür. Peyk rabitəmiz var bizim və rabitədən söz düşmüşkən, bu iki rabitə ki, görürsünüz, burada iki rabitə əlaqəsi var. Bu, qəza baş verdikdə aviasiyanın əlaqə saxlamaq imkanları əldə edən sırf aviasiyanın əlaqə saxlamaq üçün bizim avadanlıqlarımızdır. Adətən Ekologiya və Təbii Sərvətlər Nazirliyi anomal hava gözlənləndə, külək gözlənləndə qabaqcadan xəbərdarlıq eləyir və bu dəfə də belə oldu. Belə küləkli hava şəraitində agentlik gəmilərin təhlükəsizliyini necə təmin edir? Dövlət Dəniz Agentliyinin Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə sıx əməkdaşlığı mövcuddur. Və Ekologiya Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin Milli Hidrometeoroloji Bürosundan əldə edilən məlumatlar, hava xəbərdarlıqları anında məlumat çatdırılır və xüsusi təhlükəli hava proqnozu əldə edən kimi, məlumatlara daxil olan kimi Milli Mərkəzə, Milli Mərkəz tərəfindən dərhal
gəmi sahibləri, liman kapitanları, liman nəzarət müvəttişləri təlimatlandırdı, məlumat ötürüldü. Bundan əlavə gəmilərin idarə etmə xidmətləri ərazisində lövbərdə dayanan və hərəkətdə olan gəmilər Naftexa xüsusi rabitə vasitəsilə təlimatlandırıldı və o çətin hava şəraitində həmin xüsusi təlimatlandırmaqla əlavə onların məlumatlandırılması təmin edildi. Gəmilər məlumatlandırılır. Gəmilərə hansı xəbərdarlıq edilir? Hansı addımlar atılması tövsiyə olunur onlara və ya tapşırılır? Şübhəsiz ki, mütəxəssislər tərəfindən bayaq da vurğuladığım kimi olan məlumat, əldə edilən məlumat, küləyin sürəti hansı sürətdə olacaq və necə dəyişəcəyi, dalğanın hündürlüyü hal-hazırı necədir və necə olacaq. Bu, təbii ki, o proqnoz çatdırılır və edilir məlumatlar və fasiləsiz olaraq gəmi sahibləri, liman kapitanları, liman nəzarət müvəttişləri məlumatlandırılır və təbii ki, onların bayaq deyilərədim, gəmi idarə etmək xidməti ərazisində lövbərdə dayanmaları və yaxud hərəkətdə olan gəmilərin məlumatlandırılması həyata keçirilir və təlimatlandırılır mütəxəssislər tərəfindən. Həm deməli Azərbaycan sularında üzən Azərbaycan gəmiləri, həm də xarici bayraq altında üzən gəmilərə sizin tutaq ki, verdiyiniz direktivlərin icrası məcburidirmi? Bir mənalı olaraq qeyd eləmək istəyirəm ki, bizim bayaq da vurğuladım ki, Dövlət Dəniz Agentliyi fəaliyyəti və Milli Mərkəz birbaşa Azərbaycan Respublikasının dəniz üzgüçülüyü qaydalarına riayət edilməsini nəzarət edir. Şübhəsiz ki, Milli Mərkəz tərəfindən istər Azərbaycan, istər xarici bayraq altında, Azərbaycan ərazi sularında üzən gəmilərin hərəkətinin təhlükəsinin təmin edilməsi istiqamətində Azərbaycan Respublikasının üzmə qaydalarına riayət edilməsi tələb edilirsə, şübhəsiz ki, bunu riayət etmə məcburiyyətindədirlər bir mənalı olaraq. Və qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyi tərəfindən bu Port State Control və Flag State Control adlanan gəmi nəzarəti yoxlamaları həyata keçirilir. Bu həm liman nəzarəti yoxlaması, həm gəmi bayraq nəzarəti yoxlaması həyata keçirilir və orada da uyğunsuzluq halları aşkar edildikdə o halların aradan qaldırılması bir mənalı şəkildə təmin edilir Dövlət Dəniz Agentliyi tərəfindən. Tutaq ki, limandır və bir neçə gəmi yaxınlaşmalıdır eyni vaxt çərçivəsində limana. Bu necə tənzimlənir? Bizim fəaliyyətimiz, Dövlət Dəniz Agentliyinin fəaliyyəti beynəlxalq konvensiyaların, Azərbaycanın dəniz nəqliyyatı sahəsində qoşulduğu beynəlxalq konvensiyaların tənzimlənməsi və icrasını nəzarətlə həyata keçirilir. Və dediyiniz məsələlərdən biri də gəmilərin toqquşmasının qarşısının alınması ilə bağlı beynəlxalq konvensiya var ki, biz bu konvensiyaya qoşulmuşuq və bunlar da eyni konvensiyaya əsaslanaraq həyata keçirilir və reallaşdırılır. Bundan əlavə, tək bu deyil. Bizim Milli Mərkəzin yaradılması eyni zamanda dənizdə insan həyatının mühafizəsinə dair beynəlxalq konvensiyanın tələblərinə uyğun olaraq yaradılıbdır. Dənizin gəmilərdən çirkləndirilməsinin qarşısının alınmasına dair beynəlxalq konvensiya var ki, ona uyğun olaraq mütəxəssislər tərəfindən bütün fəaliyyət həyata keçirilir və eyni zamanda da gəmilərin limanlara giriş və çıxışının asanlaşdırılması, vaxt itkisinin qarşısının alınması istiqamətində Dövlət Dəniz Agentliyinin mütəxəssis tərəfindən çox vacib addımlar atılır. Bu istər qanunvericiliklə tənzimlənir, istərsə də qeyd elədiyiniz kimi Milli Mərkəzin mütəxəssisləri tərəfindən gəmilərin limanlara giriş və çıxışının təmin edilməsi prosesində həyata keçirilir. Azərbaycanın ərazi sularına daxil olan gəmi ilə bağlı agentlikdə əvvəlcədən məlumat olurmu və həmin gəmi Azərbaycan ərazi sularına daxil olduqdan sonra hardan hara qədər izləyirsiniz həmin gəmiləri? Sualınıza cavab olaraq bildirim ki, şübhəsiz ki, Azərbaycanın ərazi sularına daxil olacaq gəmi barədə ilkin məlumat daxil olur. Ərazi sularına daxil olduğu andan Azərbaycan ərazi sularını tərk edənə qədər onun hərəkətinin təhlükəsizliyi və Azərbaycanın üzmə qaydalarına riayət etməsi Milli Mərkəz tərəfindən bir mənalı şəkildə təmin edilir. Bu yaxınlarda bir hadisə baş verdi. Azərbaycan bayrağı altında üzən gəmi olmasa da ekipaj üzvlərindən ikisi Azərbaycan vətəndaşı idi və Türkiyədə həmin gəmi qəzaya uğradı. Onunla bağlı operativ məlumatları agentlik mətbuata çatdırırdı. Həmin Türkiyə tərəfi ilə sizin əlaqələriniz, koordinasiyanız hansı şəkildə və necə qurulur? Qeyd eləmək istəyirəm ki, tək Türkiyə tərəfi ilə deyil, ümumiyyətlə bayaq da vurğuladığım kimi Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi eyni adlı analoji milli mərkəzlərlə daim əlaqədədir, beynəlxalq təşkilatlarla birbaşa əlaqədədir və tək Türkiyədə deyil, Türkiyədən baş verən hadisədən bir neçə gün öncə Rusiya sularında Surov gəmisi saya oturmuşdu və bizim Milli Mərkəzin mütəxəssisləri ekipaj üzvündən iki nəfərin Azərbaycan vətəndaşı olduğunu bilən kimi dərhal əlaqə saxladılar, birbaşa sorğu göndərildi və sorğunun da çox operativ cavabı alındı və biz o zaman həmin ekipaj üzvləri barədə də məlumat çatdırdı və onlar hansı vəziyyətdədir, sağlıqları necədir, necə ötürüldülər Azərbaycana bu məlumatı verdi və Türkiyədə baş verən bu son hadisə ilə bağlı da məlumat əldə edilən kimi anında
Türkiyənin Samsun şəhərinin dəniz axtarış xilas etmə mərkəzinə əlaqə saxladı bizim mütəxəssislərimiz və o mütəxəssislərlə əlaqəmiz fasiləsiz olaraq həyata keçirilirdi. Gün ərzində biz bildiyiniz kimi günün istənilən saatında, gecə saatında da belə bizim mütəxəssislərin qarşı tərəfdən əldə etdiyi məlumatı Azərbaycan mediasına çatdırdı və ictimaiyyəti məlumatlandırırdı. Bu birbaşa hər zaman həyata keçirilir və bizim milli mərkəzin mütəxəssisləri İstənilən baş verən hadisədə, xarici sularda baş verən hadisələrdə orada Azərbaycan vətəndaşından bağlı hər hansı bir məlumat varsa onun dərhal əldə edilməsi üçün bütün qüvvələrini səfərbər edirlər. Alo, salam. Azərbaycandan Dövlət Dəniz Bakanlığından operator Avtandil. Merhaba, merhaba beyefendi. Zəhmət olmasa deyərdiniz, son durumlar nasıldır sizdə? Yani... Volqabalt 214 gəmisi ilə bağlı personel ve kaptanla bağlı bilgilerinizi verirdiniz. Beyefendi, bu şu an deniz bölgede 3 metreye yakın dalga olduğundan bizim gemilerimiz gidemedi mevkiye. Aha. Yani şu an deniz durumundan dolayı, olumsuz hava şartlarından dolayı bir arama kurtarma faaliyeti icra edilemiyor. Peki söyler misiniz, helikopterler bağlı işlemleriniz devam ediyor mu? Yok, havadan da yok şu an. Bekliyoruz, hava düzelirse İlk olarak helikopterle tekrar bölgede bir arama kurtarma çalışması icra etmeye çalışacağız. Bir meseleyi de istiyorsanız qeyd edeyim Milli Mərkəzin fəaliyyətində. Ümumiyyətlə, Milli Mərkəzin fəaliyyəti hər hansı bir hadisə baş verəcəyi təqdirdə və xüsusi vurğulamaq istəyirəm ki, Dövlət Dəniz Agentliyinin, Fövqəladə Hallar Nazirliyi, Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələri, Sərhəd Qoşunlarının Sahil Mühafizə Xidməti və qeyd edilən Ekologiya Nazirliyi ilə çox sıx əlaqələri var. Və bilirsiniz, hər hansı bir hadisə baş verəcəyi təqdirdə o hadisənin nəticələrinin aradan qaldırılması və yaxud da baş verə biləcək hadisənin qarşısının alınması istiqamətində söhbət təbii ki, dənizdən gedir. Bu qurumlarla birgə Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinin fəaliyyəti koordinasiya etməsi çox mühüm əhəmiyyət kəsb edir. Çünki əgər hər hansı bir hadisə baş verəcəyi təqdirdə hadisə yerində bütün qurumların həyata keçirdiyi xilas etmə əməliyyatlarının düzgün şəkildə, xaotik deyil, düzgün şəkildə koordinasiya edilməsi məhz Milli Mərkəz tərəfindən həyata keçirdi və bu da xilas etmə əməliyyatlarının effektiv reallaşdırılmasına gətirib çıxardır. İndi xəritə ilə biz baxa bilərikmi? Hal-hazırda Azərbaycan sularında hansı gəmi, hardadır və necə izlənilir bu proses? Mən əvvəla qeyd eləmək istəyirəm, Azərbaycanın sahil boyu ərazisində bizim stansiyalarımız mövcuddur, PEK stansiyalarıdır. PEK texniki vadanlıqla təşkil edilmiş stansiyalarda ki, öz radiusu üzrə bütün sərhəd boyu bir neçə stansiyalarda orada gəmilərlə rabitə əlaqəsinin saxlanılması və orada izlənilməsini təmin edir. Əgər xarici sulardan söhbət edirsinizsə, biz onu bayaq vurguladıq, xarici sularda Azərbaycan bayrağı altında üzən gəmilərin PEK vasitəsilə izlənilməsi reallaşdırılır və burada bizdə olan avadanlıqlar, yüksək texnoloji avadanlıqların sayəsində təbii ki, gəmi ilə bağlı dediyiniz bütün məlumatları əldə etmək mümkündür və o məlumatlar da bizim mütəxəssislərdə olur və anında daimda gördüyünüz kimi əlaqədədirlər və bütün izlənilməsi, onların limana girişi, çıxışı, bütün proseslər nəzərdə saxlanılır. Biz, bütün stansiyalarımız ki var, o stansiyaların real vəziyyətini izləyirik, o stansiyalarda baş verə biləcək hər hansı qəza şəraiti olacağı təqdirdə operativ olaraq aradan qaldırılması üçün, yəni anında müdaxilə etmə imkanı verir bizə. Biz bütün Azərbaycanın sahil boyu ərazilərində, hansı ki bizim həmin o stansiyalar quraşdırılıbdır, müxtəlif ərazilərdə, burada adlarına da baxa bilərsiniz. Məsələn, Siyazan ərazisində var, gördüyünüz kimi, burada Yalamadır, Çilov adasında. Çox müxtəlif ərazilərdir və bu Azərbaycan ərazi sularında üzən gəmilərlə əlaqə saxlamaq üçün təmin edilmiş, bütün avadanlıqla təchiz edilmiş o stansiyalardır. Yəni, hər hansı bir qəza baş verdiyi anda yerində müdaxilə edib, o qəzanlardan qaldırmasını təmin etmək üçün biz həmin stansiyalarımızı onlayn olaraq izləyirik. Bu gördüyünüz monitorda Xəzər dəniz, Azərbaycan ərazi suları ərazisində və gördüyünüz o neft kəmərləri və eyni zamanda o sahədə çalışan, bu sahə sırf neft kəmərləri ətrafında çalışan gəmilərin izlənməsi təmin edilir və nəzarət edilir. Burada gördüyünüz kameralarda olan görüntülər isə Fövqəladə Hallar Nazirliyindən əlaqə yaradılan olan kameralardır. Biz o istənilən başqa digər istiqamətlərdə də kameraların qoşulub digər ərazilərdə izləmə imkanı əldə edirik və burada məsələn Çilov adasıdır, orada platformanın izlənilməsidir və bu bizim ərazidən birbaşa izləmə imkanlardır ki, Fövqəladə Hallar Nazirliyindən sıx bu sahədə əməkdaşlıq və birlikə qarşılıqlı əməkdaşlıq həyata keçirilir. Qeyd edelim ki, bütün bu hərəkətlərinin təhlükəsinin təmin edilməsi istiqamətində görülən bütün işlər və bu gördüyünüz kimi bütün gəmilərin tanınması bir-bir babayaq soru verdiyiniz suala uyğun olaraq gəmilərin hər bir haqqında məlumatları burada görüb izləyə bilərsiniz.
Gəmi hansı ölkənin bayrağı altında üzür? Bir mənalı, bəli, şübhəsiz. Bütün modeli, tipi hansıdır? Hər bir məlumat bizim mütəxəssislərdə əldə edilir və şübhəsiz hər bir məlumat var və bütün informasiya əldə edilir və o cürdə nəzarət yalınır hamısını. Radarlar vasitəsində. Bir qədər öncə məlumat verdiyim kimi, Dövlət Dəniz Agentliyi, Azərbaycan Respublikasının bir çox dövlət qurumları ilə, Fövqəladə Hallar Nazirliyi, Sərhəd Qoşunları, eyni zamanda digər qurumlarla çox sıx əməkdaşlıqdadır və biz istənilən anda vizual olaraq, yəni video görüntü ilə Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətini İdarə Etmə Mərkəzi ilə, Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələri ilə birbaşa əlaqə yarada bilirik və eyni zamanda bayaq da qeyd eləmək istəyirəm ki, bizim həm də Sərhəd Qoşunlarının sahil mühafizəsi ilə də rabitə əlaqələrimiz də mövcuddur. Və indi bu dəqiqə mən istəyirsinizsə, real olaraq biz indi qoşulaq Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətini İdarə Etmə Mərkəzinə. Salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız, kapitan salam. Biz hal-hazırda Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərini İdarə Etmə Mərkəzindən əlaqədəyik və istənilən baş verə biləcək böhran vəziyyətlərində birgə əməkdaşlığın həyata keçirilməsində bütün məhdudiyyətlərin aradan götürülməsinə kömək edir və eyni zamanda operativ əməliyyatın təmin edilməsinə köməklik göstərir və mən həmkarlarımıza da təşəkkür edirəm və işlərinizdə də uğurlar arzu edirəm və sizə fövqəladəsiz iş arzu edirəm bütün hallarda. Minnətdaram sizə. Vaxtınızı aldıq, təşəkkür edirik sizə. Biz hal-hazırda Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələrinin əməliyyat növbəsinə qoşulmuşuq. Salam, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Bizim Hərbi Dəniz Qüvvələri ilə, bəlkə qeyd elədiyim kimi, Fövqəladə Hallar Nazirliyi ilə də məhdudiyyətsiz əlaqə yaratmaq imkanlarımız var və biz də hər hansı bir fövqəladə hal baş verdiyi anda birgə əməliyyatın həyata keçirilməsində bu cür vizual olaraq video görüntü ilə də qoşulub birgə əməkdaşlığımızı həyata keçirmə imkanlarımız mövcuddur. Və mən sizə təşəkkür edirəm və uğurlar arzu edirəm. Minnətdarıq sizə göstərdiyiniz dəstəyə görə. Çox sağ olun. Sizə çox sağ olun. Minnətdarıq. Bayaq da vurguladığım kimi Dövlət Dəniz Agentliyinin Beynəlxalq Dəniz Təşkilatı və digər beynəlxalq qurumlarla olan əməkdaşlığı barədə danışdıq və bu özü Dövlət Dəniz Agentliyinin fəaliyyətinin yüksək səviyyədə həyata keçirilməsinə çox mühüm əhəmiyyət kəsb eləyir və eyni zamanda Azərbaycan Respublikasının bir çox dövlət qurumları ilə, qeyd elədiyim ki, Fövqəladə Hallar Nazirliyi, Dövlət Sərhəd Xidməti, Müdafiə Nazirliyi, Xəzər Dəniz Gəmiçiliyi, SOKAR və digər təşkilatlarla olan sıx əməkdaşlığı dənizdə baş verə biləcəyi hər hansı bir hadisə zamanı xilas etmə əməliyyatlarını, axtarış xilas etmə əməliyyatlarının koordinasiya şəklində yüksək səviyyədə həyata keçirilməsinə çox böyük imkanlar yaradır və bizim həyata keçirdiyimiz bu danışıqlar və gördüyümüz görüntülər də bunu deməyə əsas verir. Sağ olun, minnətdaram sizə. Xatırladım ki, biz Dövlət Dəniz Agentliyində idik və Agentliyin mətbuat xidmətinin rəhbəri Tural Müseyibovun bələdçiliyi ilə Milli Mərkəzin fəaliyyəti ilə tanış olduq. Sağ olun.